4, 3, 2, 1, start. Azərbaycan Velosiped İdmanı Federasiyası yeni mövsümə şose velosipedi üzrə Azərbaycan Kubokunun birinci mərhələsi ilə start verib. Yarışda müxtəlif klub və cəmiyyətlərin 3 yaş kateqoriyası üzrə 50 idmançı iştirak edir. Turnirin keçirilmə məqsədindən danışan Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri Azərbaycan Velosiped İdmanı Federasiyasının Prezidenti Mədəd Quliyev qurumun əsasən 2 istiqamətdə inkişaf proqramının olduğunu deyib. Biri velosipedin Azərbaycanda kütləviliyidir. İnsanlar kütləvi velosipedlə, velosipedlərdən istifadə eləsinlər, məişətdə istifadə etsinlər. Və bu yarış, bu sadəcə bir yarış deyil. Bizim gənclər yeni-yeni qələbələrə imza atmağa hazırlaşırlar. Bu, o imtihanlara hazırlıqdır. Və biz çalışırıq ki, bizim gənclər həm sağlam olsunlar, həm idmanda böyük nailiyyətlər əldə eləsinlər və gələcəkdə də ümumiyyətlə həyatda yeni-yeni qələbələri əldə etsinlər. Yarışın birinci günündə velosipedçilər 14 kilometr məsafəyə fərdi ötüşmə növündə mübarizə aparıblar. 17 yaşa dək idmançılar arasında Rata Şabanova və Tamirlan Vitovski ən yaxşı göstərici ilə bütün rəqiblərini qabaqlayıblar. Diana Siderenko ilə Kəmrən Mirzəxanov gənclər arasında baş mükafata layiq görülüblər. U23 elit yaş kateqoriyasında isə Lalə Əbdülrahmanova və Musa Mikayilzadə hamıdan sürətli olub. Azərbaycan Kubokunun birinci mərhələsinin ikinci yarış günündə velosipedçilər qrup ötüşməsində mübarizə aparacaqlar.